İlk podkastım deyəlim mən. Ciddisən. Yiyərəm sən. Sağ ol Sən qardaş. o Qubada Əlfaiz ilə kuplu. Bunu da onun qəşəng anlab keçən dəfə həvəsə gəldim. Bu vaxta qədər kamera önündə olmağa o qədər də ürəkləmirdim. Yəni çünki zarafatlarım zaten. Orada mənim arxada səsim var amma. Var. Birinci səs gəlir, sonra görüntüdə, ona görə indicə görüntü nə? Yəni sən əvvəl birincidə səs olaraq, indi görüntü olaraq, üçüncüdə həm videoya zada baxır. Üçüncüdə başqa qonaq ol. Bunlar düşür görün. Sən belindən gəl o səs. Bunu nətər edir? Keçən dəfə Davidin dediyi kimi, yəni o hər dəfə bu podkast xüsusi bir məqsəd daşımır. Sadəcə boş vaxtınız gedə bilər. Yes. Amma Yəni yemək zadiyanda baxa bilərsiniz. qoyub belə baxın. Yeməyi qutarandan sonra. Bu nə idi? Telefonu atır şeydə o malika. O iki halda baş verir də maraq etirə videonu. Bir də o Daviddə 30 saniyədən sonra bu video maraq etir. Bля. Mən nə xəbərim? David biraz belə pis vərdişlərə meyillidir. Onda erkən qurşanma var. Qurşanma nə var? Qurşanma. O qurşanmaq sözü var. Doğru heç qurşanmaq sözünü işlətmisiniz heç. Yox. Bir dəlalət sözüdür, bir də qurşanma sözü. Bax bunlar ilk dəfə indi dəlalət adətən deputatlar zad işlədir. Nəyəsə dəlalət edirlər. Hə? Dəlalət nədir? Nəyəsə dəlalət edirsən də. Yəni Dəlalət. Dəlalət şükür o. Nə var da, yəni nəyəsə istinad kimi gedir məncə. Məncə yox, türklərdə eşitmişdim dəlalət sözündə şey kimidir. o dəlalım deyil. Yox. Dəlalət sözü məncə bizdə var. Səhvlə bağlı bir şeydir. Yəni sanki səhvən düz bilirmiş kimi nəyisə səhv edirəm. Nəsə də Yox. əgər səhv deyirsə bizi şeydə rəylərdə söyər bilər. Dəlalət eləyin. Əməllərdə mənə dəlalət eləmir. Yox var bizdə. Bir də ki qurşanmaq sözü. İçkiyə qurşanırsan. Qurşanmaq mən şey kimi düşünürəm, belə bildiyin geyinirsən deyə bir şey O içki. quşanmaqdır. Oy belə. Quşanmaq odur. Quşanmaq. Bir də quşlamaq. Kat edərsən bura. Qozlar. Cevabı olsun. 30 bal pul verirlər, kat edərdim. Özün kat eləsin. Katı bir şey kimi bacarırsın. Keçən dəfə bir daha bomba söhbət elədiniz. Freelance yoxsa daimi iş? O çox zor söhbətdir. Brad, biz heç elə bir söhbət etməmişik. Yox, burada alan podkastda yox, burada bir yerdə söhbət elədik. Sonra yarımçıq qaldı, burgerlər Şey var, Brad. Evet. Məsələn, təzə başlayan qrafik dizaynerlərin səhifələrində paylaşdığı bir şey var. Remote yoxsa daimi iş. Fotoqraflarda Və ya şey, korporativ yoxsa agentlik. Hamı da, yəni hamı bunu təzə başlayan hamı, bir ki artıq illərdir o təcrübə. Mən belə danışmıram o haqqda, videom da var. O korporativ yoxsa bu bəlkə şeylə bağlıdır. Yəni sual verir ki, hansı daha yaxşıdır millət, yoxsa yəni bilirmiş kimi danışır. Mövqeyini bildirir. Ona mövqeyidir ola. Yəni atsız yüksəklikdir o mövqeyi. Vururlardı mövqeyini bildirən. Səncə freelance yoxsa daimi? Freelance. Məncə freelance. Freelance nə qədər çətin olsa da insana bir azadlıq verir. Freelance. Bir də Düz baxır nədir? hərəkətli olur. Freelance həkim ola bilməzsən. Uzaqda. Sən gəlsən ki belə. Böyləyi də çevir. Kəs. Freelance elə remote-dur. Nə bilim oğlum. Lakası Var ya da orada indi gülürük amma freelance həkim məsələn Amerikada oturur. əməliyyat Əməliyyat edir belə. Eləyirlər. Bayağı şey gördüm. Braziliyada bir evin mətbəxinin təmiri zamanı üçü təmir edirlər. Demək ki, freelance usta olub. Yox, Brad, yox, elə deyil. Bu prosta niyə ağlıma gəldi bilmirəm. Yəni bunun freelance işə falan aidiyyatı yoxdur. Deməli təmir eləyiblər də, kafeli sökürlər. 10 ildir orada qalan tısbağanı tapırlar və sağ qalıb, Brad. 10 ildir. Yəni axırıncı dəfə o kukuna 10 il əvvəl təmir olunub. Belə o Bəlkə cındır. təmir günü gəlib girib ora. Yox, Brad. Brad, Çünki şey o 10 il qabaq onu görüb o üstün bağlayan usta var ha. O yəni bizə qabığı deformasiya olmuşdu belə şeydə. 10 il ac qalmaq yəni Məsələ orasındadır ki, öz nələrini deyirlər ona.
Dırnağını, Yo, dərisi. No, bir ki öz bədənini 70% şeyini azaldır, orqanizminə yemə şeyini də başa düşdü. Ehtiyat şey. iPhone-da var, enerji. Və nəm torpaqdan suyunu qidalanır falan filan. Tısbağa torpaq yeyir onda. Yox, suyunu qidalanır və nə bilim lif yeyir, nə yeyir, başa düşmədim ya. 10 il, bura hər bir halda 10 il sən durmadan belə qalmısan. Nə yeyirsən ye, nə içirsən iç. Nə olsun tısbağa və diyanmayına getməyi fərqlənmir. Yox, brat, onun bir dənə şeydir, Beqovun üstünə qaçmaq görürsən. Onu Yox, təzəmən. o bizdən nədir? Götümüz deyə dara düşəndə biz qaçırıq. Problem bizə adam bəxtsiz olar. 10 il belə, 10 ildə belə çevirir. Ustam şey çındır olur. Ya fikirə tısbağa deyib başıma bundan pis nəsə gəlmə oyam. 10 il belə qalır ama. Allah. Səs gəldi. Özü səsi də çıxmır. Biraz yavaş. Tısbağadan danışdım. Çox. Dəxil yalan. Bağlı. Ha podcastda çağırıb zarafat. Bence ham podcastda çəkin. Ona baxsam. Nə varsan qaq? Brat, bu bir sən Yanına düşüb ki 30 manat alır. Gəlin mikrofonu birini götürməyin. Dahil değildi 30 manat. Bir 30 manat atmazsan. Elvin çatsın. Elvin bizim kameramanımızdır. Yəni kamera arxasındakı əcdahadır. Elvin əcdahadır. Drakaris. Drakay. Elvin yoxdan nəsə yaradan videoqraf. Yəni o məncə işıqla hoqqa verir. Bəs abi bu qədər reklam yoxsa 30 manat plus reklamlar. Altdan çıxardarıq da. Elvin. Podkastlarınızı bundan sonra Elvinlə çəkin. Verilişimizin baş sponsoru. Amma bizimkini eyni günə düşməsin. Bizimkine eyni günə düşsə, pulu çox versələr Elvin oraya gedəcəm mən. Biz gedərik orada çəkə gedərik. Onlar bizdə oturarıq. Onlar bizim. O Sən dur xala otursunuz orada. səndə olmayıb da. Sizdə də çox olmaz da. Bizdə həmişə olub da o. Harasa mən gedəndə mamamın demək ki, qardaşım da gəlsin səndən. O 2 dənə dağ var idi belə. Hə, Olub. Belə baxırdı. Olub. Mən sənə də deyiblər. Yox, mən qardaşıma deyiblər. Hə ki, yəni o da gəlsin səndən. Hə, yəni Ravidə aparmırsansa oyun adı yoxdur falan. Ay yox, bizə deyirlər və qardaşım sən necə baxırdı? Çizməli keçi var. Pişiyi kimi. Belə baxırdı. O qardaşın adı şey deyir ona, Əlişirazov. Ya bir adamın soyadı ilə adı olsa qəribədir. Prosta 2 dənə qəribə bir adam. Bir də uşaq vaxtı sən nə pis olurdu. Gedirdin dostun gilə. Yollarda oynayırdın, dostun anası gəlirdi, onu döyürdü, dostuna sən oturdun belə. Sən elə çıx gələk bizə. Belə bir tema olurdu. O da zor söhbət idi. Uşağın adı Ateş idi o. Nə idi? Ateş. O vaxt indidədir. Sən evdən tapşırırlar ki, ateşlə oynama. Abrat, freelance mənə bilməm, mən heç o evdə işləmək kimi. Axırıncı Ravi üçün bir də evdən iş gördüm. Aha. Onu məncə deməsin. Bildi təxmini nə idi də. Mən onu məsələn ofis şəraitində görsəydim o işi, daha belə bəlkə daha bir yaxşı. Çox belə fərqlənməz amma daha yaxşı olardı iş. Ona görə mən məsələn freelansa çox Yox, o məsələ o deyildi. Prosta bilsən nə idi? Adam onu o cür işlədi ki, bidona işləmir. Baba, sən tutmusan bu. Mən çünki bu evdən işlədiyi işlər var ki, yəni yaxşı işləyir. Yox, brat, yəni onsuz da yaxşı işləmir, o ayrı bir məsələ. Prosta brat, yəni düşün, post göndərib şəkil. Şəkildən pox yeyəcək. Allah. düşün. Brat, Şah Evdə belə işləməyib də, evin hansısa bir zona. Abi yox, Şah İsmailin Sultan Səlimə göndərdiyi postu düşün. Kutu açılışı. Unboxing. Tısbağa teması mənim bütün ciddiyyətimi öldürdü ya. Elə söhbətdən girdik ki, və bir dəqiqə beynimdən o tısbağa çıxardan mən. Brat, 10 ildə qalıb çıxart da. Yetim oradan çıxıb indi düşün mənim beynim. Ayıb. Allah bütün yaxşı tısbağa olan qapısını. Qapısın mı? Kafeli. Kafeli qapı. Mətbəx baxış. Süni intellektlə bağlı belə deyim. 2 dənə versiya var. Bu yaxınlarda da dostum ortağı Eltajla onu müzakirə edirdi. Eltaj dedi ki, bir müddət sonra o yoxa çıxacaq, yəni istifadə olunmayacaq. Çünki insanlar bezəcək. O bir müddət inşallah 200 il sonra deyil, onu başqa şeylər. Ya da ki, daha da və bütün sahələri əlimizdən alacaq. Amma mənim özüm yəni Photoshopda, nə bilim, işlədiyim bütün proqramlarda məcburən süni intellektdən istifadə etməli oluram. Çünki 10 saatlıq işi yarım saatı görürsə, bu tərəfi yaxşıdır. Amma digər tərəfdən məsələn bu il çərşənbədə bütün agentliklərin demək olar hamısı çərşənbədə
postları süni intellekt idi. Və bu nə qədər bu nə qədər fotoqrafın, videoqrafın işinə ziyan vurdu da yəni və nə qədər agentliklərə də. İqtisadiyyata da ziyan vurur məncə. Yəni vurur. Prosta şeydir də. Yəni məsələ belə deyim də, qısa müddətli dövrdə, uzun müddətli dövrdə sənin dediyinə hardasa belə deyək də, büdcə baxımından da razıyam. İndi də razıyam, o heç. Amma mənə elə gəlir süni intellektin qısa müddətli dövrdə məhv elədiyi birinci şey stok oldu. Stok saytlar. Stoku məhv elədi. Şatır getdi. Ya bilirsən necə? Zaten Azərbaycan dilində Azərbaycan kontentinə video yox idi və o temaya girmirdin. İndi yəni nə bilim, biz adi işdə də hoqqa veririk də şeylə də. Yəni süni O tərəfi zordur. Məsələn, nəyisə istifadə etmək üçün zordur. Amma məsələn mən süni intellekt videosu görəndə nadirən axıra kimi baxaram. Yəni nadirən də belə ki. Çünki qabaq baxırdıq, amma indi ücü bezib adam. Eyniləşib. Eyniləşməkdən əlavə bilirsən necə? Post məntiqi var ya, məsələn, sosial media postu. O zaten özü məntiqsiz bir şey olduğu üçün belə deyil. Bir dizaynerin bunu deməsi biraz qəribə bir şeydir, amma həqiqətən yəni paylaşılır və gedir, paylaşılır və gedir. Və o da o süni intellekt videosudur, o postu hardasa əvəz edən bir şeydir. Ona görə ondan və daha sünnidir, hə. Və o eyni belə deyək də kateqoriyaya avtomatik olaraq düşür. Amma məsəl üçün də belə deyək, süni intellektlə yaradılmış, çox belə süni göründüyü hiss edilməyən bir məsələn duyğusal bir film, bir şey falan, hə o məsəl üçün əl tutur. Yəni günün sonunda fikri çatdırırmı? Çatdırır. Şey qədər çatdırmır. Çünki məsələn keçən il Coca-Cola ilə McDonald's ikisi də ayrı-ayrı yaxın vaxtlarda, amma məsələn Coca-Cola yeni ilə bağlı reklam çəkdi, amma süni intellektlə. Hansı ki o reklam qınadılar. Biraz sildi videonu. Instagramda sildi o videonu. Sildi onu. Yəni Coca-Cola ildə bəlkə heç nə çəkməsə, yeni il qabağı bir dənə o video çəkir. Hansı ki Santa Claus Coca-Cola ilə belə deyək də harmonlaşmış bir şeydir. Əslində ənənə idi. O klassik qayda. Və Santa Claus normalda yaşıl paltarlı olur. Mən elə eşitmişəm. Orada xiyardan gəlib şey eləmsə, xiyar yox, xiyar. Coca-Cola sayılı qubladılar. Ya tarifində nə ya da döyürük də bu. Tarifin. Doğru yəni bu adamı sən qırmızı eləmirsən. İndi də gəlib o süni intellektlə. Hə, sonra süni və linksləndi, şey oldu. Sildi videonu. Desən McDonald's sildi, Coca-Cola şeyləri bağladı. Kommentlərə də ikisi tərsinə. İkisi də süni intellekt idi və insanlar artıq şeydir, yəni belə də 2023-dən bəri bir dalğa gedir, hal-hazırda 3-cü ildir. Və artıq bezib insanlar. Hər şeyin çox ağın çıxartmağı sevirik tükədir ya. və çox ifrat dərəcədə istifadə edirik. Və biz bilsən də Məsələn siz bayaq deyirsən sosial media postu məntiqsiz bir şey. Məntiqsiz deyil, amma qədərində işlədəndə. Yəni günün sonunda məhsul satmaq üçün okeydir. Abi başa düşdün. Yəni sən məlumatı sən çox üzr istəyirəm. Sən məsəl üçün atıram da üçümüz bir də şəkil olacaq, paylaşacağıq şəxsi hesabda. Məsələn deyirəm. Sən ona post kimi baxırsan? Yox. O bir xatirədir. Ay sağ ol. Markalar bunu post kimi yox da bir lifestyle şəkil kimi paylaşanda həqiqətən kiminsə, yəni bir markaya bir şəxsiyyət yükləyib onun çəkdirdiyi bir şəkil kimi paylaşanda bu təbii ki post deyil və bu daha çox engagement alır. Yəni daha maraqlıdır. Amma yəni 2 dənə şeyə qoydum, arxadan şəlalə axdı. Yəni bəsdir də yəni. Bu arada məsələn sosial media mənə görə vitrin rolunu oynayır. Və sən ora vitrinə belə düzgün istifadə etməlisən də. Məsələn markasansa, markanın vitrini nə qədər maraqlı olsa, nə qədər təbii olsa, izləyicini o qədər çəkəcək. Xüsusən yəni Facebookda yox, Facebook həm boomer olub, həm ölüb. Facebook yəni və Instagramda filan da ya artıq. Ən bomba Red Bull. Red Bull'un çox möhtəşəmdir. Yəni heç öz markasını nadirən paylaşar. Adamlar ya uçan paylaşır, adrenalin falan filan. Yəni strategiya başqa bir şeydir. Hə, yəni elə bir şeydir. Ya məsələn şeydə arada məsələn Microsoft'un TikTok hesabına da baxın. Əlaqəsi yoxdur da bilirsən Microsoft. O çox maraqlıdır. Bizdə bilirsən kimi bəyənirəm sosial media hesabını? Sabah var futbol klubu. Çox bombadır. Çox bombadır bura. Çox bombadır. Çox sabahın yəni ölkədə ən bomba loqoya və sosial mediaya sahib olan. Ya bura hər sabah 2 dənə post var. Şey də zordur. Başlayıblar öcə. Nə idi ha? Bir market. Xəyal gibi. Xəyal yenə də xəyala salam. Xəyala salam. Amma məsələn xəyalla xəyalla desən onların uşaqlarını da yazıydı. Sevgililər günündə o pişiklər zat var. Çox qəşəng idi şey. Çox bomba idi. Stalisi mahnısı ilə. Allah çox bomba. Çox qəşəng. Amma mahnı bilirsən əslində şeydir. Aşıqlar qrupu. Onların mahnısı. Onlara bildiyim qədərilə müəlliflik hüququ da almışdı. Bu niyə telefonla oynayır ha? Maman yazır. Cavab ver telefon. Evet təzgah. Çizgi filmlər.
uşaq vaxtı hansı cizgi filmə baxırdın? Səhər-səhər oyanırdın. Səhər-səhər oynayan Şəhrizad. Oyda. Sən o qızdan xoşun gəldi. Çox qəşəng. Yox, bura xoşum gəlmir. Niyə mənim tipim deyildi? Yəni bir animedə niyə tipim şey olsun, amma mənim tipim deyil. O Yəni da cindən xoşun gəldi. bura niyə kimdənsə xoşum gəlsin? Şeydən Şəhrizad ya məncə o vaxtki uşaqların hamısının xoşu gələn bir pet. Sən də Sara- gəldin. Abi də mənim xoşum gəlib ondan. Baxmamışam. bura baxmır, onda yox idi. Niyə orada cinə oxşayır? Əli baba və qırçındır. Əli cindirli eləmə. Hə. Onu deyirəm, bax məsələn liderlə gedir Rusca, Çorni pirat var idi. Ha, o da zor idi, bildim hansı. Yadındadır, Ha, ha. şükür Allah, kimsə deyir ki, yadındadır. Yo, bilirəm. O var idi. Şey idi, sonra şey idi. Inspector Gadget. Ayda. Nəsə çıxırdı. Belə çıxırdı, belə uçurdu. Zor idi o da. O adamın üzü heç vaxt görünmədi. Onun düşməni vardı, amma həmişə əli görünürdü. Bir o görünmür, bir də Tom Jerry'də xala var idi bir dənə. Onun bir dəfə amma görünürdü. Bir dəfə bir seriyada görmür. Şeydən qumardan evə qayıdır. Qumardan. Qaça-qaça qadın. Hə, də qumarda olur da. Zəng gəlir ki, evi dağıdıblar, şumun eliblər evi. Evə qayıdanda belə sifət belə görünür. O game tapım. Bircə dəfə. Sən məsələn hansı cizgi filmdən xoşun gəldi o vaxt? Brat, yəni o vaxt Cedric. Yox, Cedricə də baxmamışam. Yo, Cedric bax, Cedric zor idi. Cedric ucu qardaşın pokoleniyası var. O vaxt şeydi, Çəhrayı Pantera idi. Ona baxırdıq. Çox o vaxt yox, bura. O çox o vaxt. Yo elə məncə ondan sonra o vaxt Nupagadi deyil. idi. Bir də Tom Jerry idi. Yəni ən sevdiyim də həmişə şey olub. Nupagadi olub. Çünki Ha, brat, şey. çox maraqlı idi. Yəni. Dedəm dəfə şey almışdım, Nupagadi Tom Jerry'nin kasetini almışdı. O vaxt Prakada kaset idi də. Girin içəridə şeydi. Çakırın öldüyü bölüm çıxdı. Kurtlar Vadisi. Yəni sən necə mən oturub Tomu gözləyirəm ki, Tom balası şey. şeydə atom bombasını Çernobyldan sonra Tom Jerry. David bu podkastda heç danışmır, çox az danışır. Ha, brat, imkan verdi ki, danışsın. Allah haqqı. Belə mövzular açılıb, yanım Şəhrizadə fikirləşir. Şəhrizad kim idi o? Abra zarafatsız zəncir, Şəhrizad kimdir? Abi yox idi, belə qıvrımsaç Yox idi, var idi. arxada qırmızı saç qızdı və ərəb temalı bir multfilm idi də. Və bir dənə cin var idi. Ha, belə, uçan balaca. xalça da var idi, üstündə qaqaşlar. Ha, o şeydir. Ələddin yox. Ələddin Şəhrizadla bir yerdə idi də elə. Şəhrizad ayrıdır. Ha, var idi. Orada bir dənə Şəhrizad bu min bir gecə deyil. Ay sağ ol, min bir gecə, adı min bir gecə idi. Hardasa 2010'lar falan idi ona baxanda bura. Ha, elə bir film də var idi, düz deyir ha. Film var amma cizgi film daha şeydi. Yox, bra, yəni Şəhrizadla O vaxt min bir gecə. şey var idi, Ələddin. Conan. Conan. Conan da o. Conan da o cizgi film. Ona da baxma, az sevidən gedirdi o vaxtı. Şey, Qılınc Barbar. sonra şey Samurai Jack var. Samurai Jack. Samurai Jack. Cartoon Network bura Çox əfsanə idi. çox bomba kanalı idi. İndi yalan. kimsə bilmir də olar. Orada o Cartoon Network belə bir şey oldu. Soruşur da. deyə Cartoon Network deyim, onu deyim. O vaxtı bizim Cappuccino nədir? Hə, Cappuccino. hə. Biz o vaxtı şey ən belə bahalı kanal ATV idi də. O ATV yəni nəsə ona görə daha belə samballı yanaşırdı. Sonra rayonda Cross'un dəbə düşdü. Belə hər yerə gəlib Cross'unu qoşurlar da. Yəni bu necəsə qoşulma prosesində falan mənim əmim də iştirak edir. O bilirdi nəyə necə qoşacaqlar falan. İlk hətta bizə belə televizorda əyişiblər. Cross'un aparatını zaten qoşublar. İndi bu adamın bir Cross'un şeyi yoxdur. Adam oradan qışqırır. Ya prosta bizə necə bir tələb eləyir? Bir adam ayıb Azərpeyikdən gəlir. Amma Azərpeyikdir də adam. Təmin şey. Biri 12, biri 12. Nə. Yox adam həqiqətən yəni doğrudan da yəni Cross'unu çox babat qoşur. Prosta mənim atam çox qışqırır da. Yəni o bu belə bu kanal belə tutmalıdır abi deyən gəlsin. Bu nə deyir Erdoğan göstər. Amma açmısa Əlcəzair kanalı yəni Erdoğan orada nə edir də. Nəysə və atam da bizə necə deyib ki pulu Cross nə yox, o bütün kanalları verib alıb. Yəni bu bütün kanallar nəsə qoşdu elədiyinə bir o vaxt gic-gic kanallarda var idi axı belə. Akıllı TV. Akıllı TV, akıllı TV o vaxtı çox qəşəng idi. o vaxtın TikTok-u idi məncə. Akıllı TV o vaxtın TikTok-u idi. 100%. Allah nəysə Özü də videoların çoxu da reels formasındaydı. və hamıda da birinci kanal ASTV idi. Fərqi yoxdur evə qoşdu. Hamıda birinci kanal ASTV idi. Yəni məsələn əmim çıxıb getmişdi 2 saat adam yol gəlir. Atam zəng edib ASTV niyə 3 dənə qayıt da. Gəldi birə keçdi. Məsələn sən ola. Ya belədir də yəni. Orada bir kanal tapanmır. Ayağa ilk Danışsın dəfə idi şey. Cross'un şeydi. Hətta yəni məsələn o Cross'un gələndən sonra 2 ay sonra biz onun pultuna əl vura bildik ki, o kanal dəyişmirdik. Yəni pek yerini dəyişəcəkdi. Atam çıxıb hər gün baxır ya orada. Biraz sola gelir. Orada da pek. Ha, orada yani Cross diye öyle yanaşıyordu. Ve birdenbire
Evimiz ev gibi Türkiye'ye koşulduk. Böyle Türkiye... Adam sen Erdoğan sen geldik bu kimden çok. O derecede yani böyle... Sövücü. Hem bu düz deyən var, hem de zarafat çox sordu. Mikrofonu düşür. Yani hakikaten. Ha, bırak, gel bilmem Erdoğan mikrofonu. Biz mesela bir sevindik Kroos'u gələndə. Sonra bir də xaos başladı. Dedim ki, ən Kroos'lu bizim evdəydi. Yəni Allah haqqı Kroos'unu sən dəyişsən, Pex'da yani ki Elon Musk o vaxtı və tutmuşdu ki, əslində o vaxtı buraxacaqlar. Burada atam o Pex'i qoymurdu. Evet, tamam. Yerin öz oxu yerin öz oxu ətrafında elədiyi hərəkətə görə atamdan üzr istəyir. Bu nə hərəkət deyilsin? Neyse, hep ki bizdə pultu hara qoyurdusa, belə o şey var, nə George Orwell'in 1984 kitabı var və inşallah orada mesela evdən çıxanda tükü qoyur ki kitabın üstünə. Birdən kimsə gəlib qurdalasa tük düşəcək. Yəni bizdə də pult elə bir şeydir. Atam ona elə bir dənə simmetrik qoyurdu ki, yəni biz evdə yavaş gəzirdik ki, o pulsa tərpəncə deyir. Çünki Kroos'la bir dəfə hansısa evdə nəsə kanallar qarışıb və önəmli bir dənə veriliş baxılmayıb və atamda bunun travması var ki, bildim bizdə də onsuz da 20 il bizdə Kroos'un olmayıb. Yəni sən indi maksimum nəyə qaç bilərsən. Sonra başa düşdüm ki, bunlar hansısa bir verilişə baxırlar. Sən gedib iş yerində onun söhbətini eləyirlər və məsələn biz necə ki indi intellektuallaşırıq ki, filan şey. Orada söhbətdən dala qaçmaq olsun, kişi maksimum tədbir alıb da. Ya kişinin ekran sürəsinə baxın. ya maksimum gəldi, bu belə asaba bu opsiya. Mən belə gedib danışırdı da. Neyse biraz her yerde Kroos'un olduğu, iş yerində zaten her yerde bir Kroos'un yayıldı. Bizcə yavaş-yavaş pulta el vurmağa başladıq, kanalı dəyişməyə zaten da. Neyse bunları eləməyə başladıq. Cartoon Network çıxdı. Sən də orada ən bomba çizgi film hansıydı? Samurai Jack çox belə əfsanə idi. Bir insanın özü çox bomba hekayəsi var. Çox bomba hekayəsi var. Çox qəşəng idi. Orada mesela o savaştığı şey onun beynindəymiş, belə temalardı. O uşaqlar üçün deyil o. O çox bombaydı. Yəni yetkin yaşlı adamlar Johnny Bravo var idi mesela. Sonradan öyrəndik adam şizofrenmiş, neymiş, belə teması çıxdı. Gay değildi. Geydi bunu. Doğrudan. Ağırdan. Sən neçəsin qalmışı? Sən indin. Nə bilim hamımız həvəslə baxırdıq ama yox mən. Bırak sən o vaxt gay necə? Mən PK nəzarət etdim mən atam. Mesela kimsə hapis uşaqlar mesela evdən çıxanda atası tapşırdı. Gələndə filan odunu da doğrayarsın. Amma atam deyir ki, gəl o PK olsun. O peykan da olsun. Peykan niye köçmüştü o vakit? Peykan Bırak peyk dediğin şeye deyirsən, sənə gülürəm prosta. Bir ol çeynəmirdi ki, evdə onu bit çeynirdi. Oy bala. Yanım yaxırlar. Elə bir 300 lira kanal sildirlər. Mən qardaşım akıllı TV-nin hər dəfə adını dəyişirdi. İlk dəfə kanalıma hoş gəldiniz sözüm mənim atam. Vay həqiqətən. Samur Dəvəçi kanalı. O vaxtda bir dənə tema da açıldı. Hamının evində civisi televizor var idi axı. Bir civisini də şeydi, təzə başlayan fotograf kimi bir şeydi. Belə saturation çox yuxarı idi. O televizoru dəyişmişik. Civisi gedib, o LED ekran televizorlar gəlib. Yenə əmim koşub. Atam böyle diyor. Erdoğan buraya giderdi ki. Niye sana bilinçaltı çekiyor Erdoğan aktı. Böyle Erdoğan rengi buydu. Fırat, Erdoğanla problem nədir? Benim hiçbir problemim yok. Yo, atamın Kişi çox sevir. Rayan sevir. Rayan inanılmaz sevir. Yani indi mesela o kadar da mesela atamın da Cartoon Network, hansı bir siyasi kanallar bunlar oldu ama o vaxtı bütün kanallar Erdoğan, belə şeyler. Hele o vaxtı Abdullah Gül'ün vaxtıydı. Yani onu çok gözləmirlər. Abdullah Gül'ü əsas gözləməyək ki, biri mənim atam idi. Ondan sonra Türkiye'de kimdi? Yani bütün o da aslında atam deyib gözleri göre Erdoğan ne diyeyim. Bu bilirdi ki bu kararlar çok geçmeyecek. Yani çok ciddiye almırdılar da onu da. Ama o çok zor. Kuklalar var idi liderde. Allah, Məncə sənin atamın Cartoon Network o idi. Kuklalara, Etibar Məmmədoğlu, Lalə Şövkət, atam gülürdü onlara. Murtuz Ələsgərov falan. Milli Məclisin sədri. Bax, nəsə bir dənə. Ramiz Ramiz demə qardaşım, bu aralar Ramiz demez. aramızda qalsın. Aramızda Kimsə var o, bad box, belə edirdi. o çok inanılmaz idi. Siyah bir şeydi, kimi de var. Aydan.
Musa ilə sənə iki saat. Təsəvvür et Musa o vaxt gəlib bizim şirkətə. Bizim şirkətdə dediyimiz 4 nəfər idi. Şirkət. Bura 4 nəfərdən 3-ü müdürdür. 2017 idi. Agentliklərin zaten təzə qalxdığı vaxt idi. Biz də qurmuşduq, amma babat da tutmuşdu da. Yəni Liboy hansı daşı qaldırırdın, ya tısbağa çıxırdı ya biz. Kabeli qaldırsan tısbağa çıxırdı, daşı o vaxtı qurmuşuq və dizayner lazımdı. Bu da məsələ bilsən nədir? Agentlik təzə qurulub. Tema nədir? Dizayner. Bizə dizayner lazımdır. Biz özümüz də bilmirik dizaynerini. Tapşıracağıq. Agentliyi qurmuşuq. İndi adını çəkməyəcəm, amma çox bomba işlər görürük də və çox kiçik olduğuna baxmayaraq bazarda səs salan. Nəysə bizə dizayner lazımdır. Biz özümüzdə bilmirik dizayner niyə lazımdır və dizaynerdən nə tələb eləyəcəyini bilmirik. Və kim deyir ki, dizayner lazımdır? Məsələn, bütün agentliklərdə sonra Var, bizdə də olsun. bizə zəng gələr ki, dizaynerimiz var. Bizə deyirik var. Hə onda filan şeylər. Biz də baxdıq ki, dizayner lazımdır. Biz də ümid eləyirik ki, dizayner gələndə bu bizə başa salacaq da. Bu da gəlir. Allah. Bu da mətbəyə dizayneri gəlir. Onun mətbəədə qalır. Biz də bilmirik də. Məsələn, bir var dizaynerin nə olduğunu bilmirsən. Ümumiyyətlə bu gəlir ki, mən mətbəə dizayneriyəm. Biz də məsələn mətbəə və qrafik dizayner nəsə oturmuşuq Photoshopda ki, Photoshopun yarısını mən bilirəm. Yarısını da bu bilir. Məsələn post düzəldirik də belə. Ortada bir grid var. Ora kimi mən istəyirəm. İnanın, indi də tam bilmir. Foto tərəfi mən istəyirəm, shop tərəfi bu istəyir. Nəsə düzəldirik. Bir klientə göndərik. Klient böyle o bomba, o da bilmiyor. O da biz prosto soruşup sizde dizayner var. Murat, bu söhbətdə tam xəbər olan Photoshopdur. 3 nəfər var, içində xəbəri yoxdur. Photoshop var ya. Photoshop ondan sonra Kraken zaten yığışdırdılar ki kim ki. Photoshop ondan sonra pull oldu da. Ve mesela bir sene. Hər əlini çəkiz götürüb. Mən də 8 nə işlədir, toynaqla bildim. ve ben de şey deyirəm də. Aramızda da pərdə var. Mən rəhbərəm orada. Bu ağzı və dilimə beyləqan. Arada pərdə var. Bu da şeyli. Oturmuşuq orada ve ciddi oturmuşuq ve bir tərəfdən ki beynimdə nəsə deyir ki aga bu nedir də yəni. Bu düzəldirik postsuz adı. Ben diyorum ki dizayner belə olmalı değil de. Yani nəsə çatmır da qardaşım. Bu da düzəldir. Və Məhəmməd bəy deyir. Məhəmməd bəy sizcə filan yer belə olsa yaxşıdır. Ben de sonra biz Pinterest'i kəşf elədik. Sonra dedim, orada bildim ki bu orada gecə necəsə oldu. O da Pinterest'i necə kəşf elədi. Bizə Eltac gəldi. Eltac belə daha belə şey idi də. Məsələn, belki onlara Cross'un 2 il əvvəl gəlmişdi. Eltac belə daha. Eltac dedi ki, aç Pinterest'dən bax da. Özü əsəbidir, ayrılanma metodu. Mən aç Pinterest'dən bax nədir o? Nə bilmirəm ingiliscə nəsə sözdür. Çox Pinterest danışdı belə. Dedim yaxşı, bilmirəm də. Dizayner nədir bilmirsən Pinterest. Sonra Eltac dedi ki, Pinterest'dən filan şey demişdim. Baxmısan. Mən də girdim Google'da Pinterest yazdım. Sonra ora prosto dizayner yazdım. Baxdım belə nələrsə çıxdı da belə nəsə o vaxtın Pinterest'in nəsə çıxdı. Belə baxdım dedim, okey dizayner deməli budur. Mən bunlar bize çok o kadar alakasız bir şey gönderilmişti ki müşteri. Ve müşteri onu paylaşmıştı. Ve müşterinin de müdürü tariflemiş ki böyle işlemeyin lan. Onlar da battılar. Biz de battık. Ama pandemiya dövründen bağladı hak ettik. Biz de böyle ayıp ya. Pandemiya bizi de vurdu. Uğraş pandemiya gec gəlsəydi. Belə bir şey. Yəni bizə necə günahı yarasa sunan varsa. Yani kaka çocuğun yarası hala yememişti. Biz laklıyız. Ama yani ondan sonra yani ki bir 20-25 gün bir yerdə işlədi və biz baxdıq ki belə getmir də belə və söhbəti başladı. Ancaq zarafatlar üzərində, bütün postlar, müştərilərə zarafatlar, restoran götürürük, bütün postlar yumor üzərində, nə bilim, onu götürürük, hər şey yumor üzərində. Ücə, məsələn, səhər işə gəlirsən, qapını açırsan, qapı belə cəfdə belə elə açılırdı da. Və biz başladıq belə durmadan zarafat eləməyə. Və quruğa kimsə də gəlirdi, məsələn, adam bir gün baxırdı, ikinci gün gəlirdi, nəsə zarafat eləyirdi,
üçüncü, dördüncü gündə o da başlayırdı zarafat eləməyə. də Belə o meymunları qəfəsə salırlar. Hələ indi biz meymunla şeyləmir. Elə də. Yox da qardaşım, biz meymundan gəlməmişik. Evdən gəlmişik. O da başladı və bizim Musa ilə belə bir hekayəmiz oldu. Biz bir-birimizə harada görsək, fərqi yoxdur da həyatında nə baş verir. Məsələn, ev yanıb qaçırsan nəsə çağırma, yolda Musa'yı görsə bir də zarafat eləyəcəksən. Nə belə bir dənə şey də. Ayda, hə belə bir dostluğumuz başladı. Model çəkiş. Bir üst model. Aa, yox. Model çəkilişinə getmişik. Paltarlar zadı. O hamı da zadı. Məhəmməd bəy o qədər vacib çəkilişdir. Yəni mütləq olmalıdır. Mən də bütün gecə oturmuşam model çəkilişlərinə, rakursa, işıq azada baxmışam. Bir də xəyal edirəm ki, indi gedəcəm, qızı belə çəkəcəm, belə eləyəcəm falan. Getmişik. Və getib girmişik. 10 dəqiqə sonra başa düşmüşük ki, model buymuş. Sonra qayıtıb belə. Bunun başqa modeli yox idi. Allah! Bir çəkiləcək. Kameranı onsuz da tuta bilmir hə. O əsəbiyəm. Sonra həm beynimin o qılıçın bir dənə sifəti var. Bir tərəfi gülür, bir tərəfi üzgün deyə. Elmin bir də elmin bir də hava verərsən də. Elə bir dənə olmuş və kamera əlimdə belə alt tərəf gülürən deyərsən. Belə. Üst tərəfdə əsəbiyəm deyə. Model olsun da çirkindir. O mənada demirəm. Yəni sən get dizayner ol. Başqa iş işlə. Nə təxriyyətlər model olur? Yox ala. Model olsun da yaxşı deyil, model deyil. Ya paltar başqa cür görünür. Olsun da şeydir. Kamera da biraz əsir. Vəbşə çəkiliş say olub da. Sonra həmin paltarın mağazası zəng gelib bu şeyə bizi sifariş edən adama. Bunları pazlayıblar. Bunlar da zəng gelib bizə ki, Məhəmməd bəy şəkillər filan. Mən də deyirəm ki, problem orada bizdə deyil. Doğrudan da model. Otur bunlara 2 saat o məsələni filan başa salmışam. Sonra zəng gelib, olar ki, modeli siz təklif eləyəsiniz. Biz də getdik, bir də model tapdıq. Doğrudan da qəşəng idi. Və tema nədir? Biz o modeli yazmışıq. İndi öz ömrümdən yazmışam modeli. Çağırmışıq çəkilişə. Bu model sən demə, o bir modelin patrokasıdır. İkisi o bir modellə bir yerdə gəliblər. Yenə mənim alt əlimə, öncə əsəbi deyiləm amma gülərəm. Musa qayıtdı ki, bunun başqa modeli gəldi. Aa! Çox dəxlisiz bilsən nə idi? Sən dizaynersən. Fotoqrafın yanında İşıq niyə tutursan? Sən ya soft tutmağa niyə gəlmirsən? Bu bizə çəkilişə niyə gəldi? Ofisdə darıxırdı. Normalde bu ofisdə oturmalıdır. Yox, mən gəldim, çəkiliş daha maraqlı. Özü bəhanəsi nədir? Mən çəkilişdə olanda o həmin anı deyir, daha yaşayıram. Brat. Abla. Necə sofurdan. Həmin özü bunu bir də belə danışmağı özü Müşfiq var idi bizdə. Salamlayırıq buradan. Onun bunun arası ciddi idi. Müşfiq soruşurdu ki, Musa nə edib sən çəkilişə? Buna da çatmırdı da. Və dedi Müşfiq bəy, mən çəkilişə gedəndə daha yaxşı anlayıram. Daha yaxşı anladıqda gəlib başqa model yoxdur zarafatın deyir. Bu bilirik gəlib orada keyf açacaq. Amma orada çox, həm bu çox inkişaf elədi o söhbətlərdə. Yəni bizim əylənərək işləmək məsələsi var abi. Hansı söhbətlərdə inkişaf elədi? O model temalarında da. Yüz seçə bilirdim. Modelin bütün konsertlərinə gedir. Allah çox zor idi həmin vaxt. Şimdi məsələn Crossla nə yaşadın? Yəni ilk səndə nə oldu? Bu beləymiş. Brat ilk nə oldu? Sənə deyim. Qar yağanda göstərmədi. Allah o var idi. Özdə Gedir qaynar. bizdə bilsən nə olurdu? Baba məsələn Bir də sözümü kəsim. Tək bəxtimiz onda gətirmişdi. Biz dama qoymamışdıq da. Həyətdə ayrıca bir belə dəmir bir stend eləmişdi. Rahat idi təmizləmək. Əmim onu eləməmişdi bizdə. Əmim elə yerə qoymuşdu ki, nərdivanla o elə çıxıb elə qoymuşdu. Və bizdə orada qaz turbaları gedirdi, qalın qaz turbaları da. Məsələn mən o vaxt 27 dənə turnik dartınırdım da. Turnik sot dartınırdım. Məsələn qar yağan kimi atam bir əlimə verirdi qaz turbasını, bir əlimdə də süpürgə. Qalovkasını təmizləyirdim də bir əlimlə belə. Qaqa, nə qədərdir? 75. Amma belə ya bu bədbəxt yazıqdır da o montaj eləmir. Baxacaq. O cırılacaq gülməkdə. Məncə elədiyin ən maraqlı montaj bu olacaq. Yəni bu gəlib zarafatlar ki biz zarafatları bunun üçün ayrıca da edirik. Bu birinci montaj eləyəcək. Sonra bizi şantaj eləyir. Bir də şantaj edirəm.